Salak Hanım, akşamınız hayır. Akşamınız hayır olsun. Çok sevindim ki sizi burada Amerika torpağında gördüm, Los Angeles'te. Ben de çok sevindim ki sizi gördüm burada. Çünkü ben diğer vakiller olacaklar, ben kanat saçmıştım geldim buraya. Çok sağ olun. Bir neçe sualım var size. Buyurun. Ben nece oldu ki siz Amerika'ya geldiniz? Siz söylediniz ki 4 yıldır buradasınız. Böyle. Ben size diyeyim. Bizim Kemal'la iki oğlumuz var. Biri Cihangir'di, biri de ki Rufat. Rufat o yoldaşıyla çoktan gelip buraya. 8 yıldır burada yaşıyor. Burada kızı da oğlum, adı Şeyla. Ragim Rufat. Onlar şirketler. Сейчас он работает в компьютере. Джангир тоже строитель, окончил. Лучше по Азербайджану. А, башкин. Демеки, мен олара гёре гэлдим бура. Чинки биз калмыштык Кемалнан иксимиз. Консерваторияда менен талабаларым дагылыштылар. Яхшы сенифим барды, 9 талабам барды менин. Сонра эч болмосо 7 калды. Ondan sonra gördüm, yok, mənim əziyyətim heçə gedir. Bakı üçün darıxırsınız? Çox darıxıram. Teatr arasında darıxırsınız? Çox darıxıram. Vaxt olacaq, Allah qoysa gələcəyəm. İnşallah. Biraz qoy, muska mediyada qısarsın. Əli Cəmil çünki işləyir. Yaxınlarda Allah qoysa. Gələcəyəm mütlə. Gələcəyəm hətta çıxış da eləyəcəyəm. Dostlarımla da görüşəcəyəm. İndi bugün mən çox sadam ki, görəcəyəm artistləri, onlarla mən qatırında olmuşam. Habil'le çocuklarımız olur. Şimdi Habil de gelecek, Halim de gelecek. Şahlar bizim destek gelirler. Çok güzel, ben çok şadam ki. Şimdi biraz yollar böyle asanlaşıp bizim cavan uşaklarımız. Bakı'daki dostlarımıza, yakınlarımıza ne diyebilirsin? Ben diyorum ki ben hiç vakit onları unutmuram. Ben yakında bir sohbetimiz oldu. Ben dedim, harada yaşasam, ne kadar yaşasam. Mən Azərbaycanlıyam. Mən Azərbaycanlıyam. Mən heç vaxt öz əqidəmi, öz fikrimi, necə də psixologiyamı, heç vaxt dəyişmərəm. Mən necə fikirləşirəm öz xalqım haqqında, öz xalqımın dövləti haqqında. Bakı ilə əlaqə saxlayırsınız? Bəli, bəli. Mən çox adamım. Nə deyirlər? Necədir Bakıda? Bakıda yaxşıdır, düzəlir biraz. Mən bacım orada yaşayır, bacım oğluyur. Sonra bu qardaşımın iki oğluyur. Oradadılar, ailəvi. Yaxşıdırlar, yaxşı dolanırlar. Gün-gündən yaxşı olacaq, Allah korusun. İnşallah. Mən elə gəlir ki, bizim hökumətin başında deyən adam ağıllı adamdır. Ağıllı adamdır. Birdən-birə bir şey hazır olmur ki, yavaş-yavaş. O yavaş-yavaş da hazırlamadan tərif, müəyyən bir ağıl yolu keçmək lazımdır. Elə belə heç vaxt olmur, elə belə məhv olur da ölkə. Ancaq ağıllı adam olanda yavaş-yavaş gəlir, böyük bir qələbəyə gəlir çıxa bilərik. Çox sağ olun, çox sağ olun. Siz də sağ olun. Çatdıracağım mütləq başı.